Bazar araşdırması əlimizdə olmasa bizim üçün çətindir. Çünki mən bilməliyəm, bazarda tutalım, mən sosial media məsləhətçiyəm, mütəxəssisiyəm, mənim kimi neçə nəfər var? 10 nəfər. Okay. Onlar necə paylaşım edirlər, nə vaxt paylaşırlar, nəyə fikir verirlər, geyimi necə geyinirlər, danışığı necə edirlər. Hər şeyi analiz edəndən sonra artıq mən deyirəm ki, hə, mən bir öz tərzimi yaratdım və artıq bir yolum var. Amma bizdə axı belə deyil, bizdə pərakəndədir. Hə, mən də bir dənə Instagramda səhifə açsam, mən də başlayım. Yəni hər hansı bir biznesin strategiya olmadan uğurlu olma ehtimalı, mən bilmirəm, bəlkə 100%-dir də, düzdür? Yəni strategiya olmalıdır. Amma strategiya olmalıdır, amma yəni siz deyirsiniz ki, strategiyası olsun, amma necə olacağını axı əvvəldən bilmir insan. Məsəl üçün necə çıxış edəcək, necə deyəcək. Bunun strategiyası olmadan necə bilinsin? Olsun ki, daha sonra aydın olur. Burada indi sosial şəbəkələr niyə belə işləyir? Alqoritm, yəni rəqəmlər psixologiyası. Mən həmişə üç tərəfdən gedirəm.